Məlum olduğu kimi, 2019-cu ilin dekabr ayında Çinin Uhan şəhərində yayılan koronavirus pandemiyası dünyanın 180-dən artıq ölkəsində qeydə alınıb və sürətlə yayılmaqdadır. Şəhər sakinlərinin koronavirus epidemiyasına yoluxmasının və yarada biləcək təhlükənin qarşısının alınması məqsədi ilə tədbirlərin daha effektiv olması üçün Sumqayıt şəhər icra hakimiyyəti şəhər sakinlərinə müraciət edir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin tapşırığı ilə yaradılan Nazirlər Kabineti yanında Operativ Qərargahın ölkə ərazisində tətbiq etdiyi izolyasiya tədbirlərinə və karantin rejiminin tələblərinə ciddi əməl edin. Özünüzün Ailənizin sağlam və salamat qalması naminə evlərinizdə qalın. Uşaqlarınızı ailə üzvlərinin ciddi ticarət obyektlərinə, küçələrə, parklara aparmayın. Onların ev şəraitində qalmalarını bir mənalı təmin edin. Ailədə 65 yaşdan yuxarı olan insanlara xüsusi diqqət və qayğı göstərin. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyə etdiyi sanitariji ciyena qaydalarına ciddi şəkildə əməl edin. Tanıdığınız şəxslərlə qarşılaşdıqda yaxın təmasdan, əli ilə görüşməkdən çəkinin. Soyuqdəymə və qrip əlamətləri olan insan gördükdə ondan mümkün qədər uzaq durun. Özünüzdə və ailə üzvlərinizdə öskürək, halsızlıq, yüksək hərarət halları aşkar etdikdə dərhal həkimə müraciət edin. Sizdən xahiş olunur. Operativ qərarcağın bütün tələb və tövsiyələrinə, qeyd olunan qaydalara ciddi riayət edin. Maksimum dərəcədə özünüzün və ailə üzvlərinizin ev şəraitində qalmağını təmin edin. Küçələrə, meydanlara Parklara gəzintiyə çıxmayın. Evdə qalmaqla siz özünüzü, övladlarınızı, ailə üzvlərinizi və şəhər sakinlərini qormuş olursunuz. Ölkəmizdə eləcə də şəhərimizdə koronavirus infeksiyasına qarşı aparılan tədbirlər yüksək səviyyədə davam etdirilir. Sanitariya epidemioloji vəziyyət ciddi nəzarət altında saxlanılır. Azərbaycan güclü dövlətdir və öz vətəndaşlarının bu təhlükədən də etibarlı müdafiəsini təşkil etmək üçün zəruri potensiala malikdir. Həyata keçirilən qabaqlayıcı tədbirlərin isə bu infeksiyanın yayılmasının qarşısını alacağı şübhəsizdir. Dünyanın bu yeni bəlası olan COVID-19-la mübarizə hər birimizdən böyük məsuliyyət, həmrəylik və birlik nümayiş etdirməyi tələb edir. Əziz Sumqayıtlılar, şəhərimizin quruluğunda, inkişafında, abaddlaşmasında və gözəl, müasir bir şəhərə çevrilməsində biz həmişə bir yerdə olmuşuq. Gəlin hər zaman olduğu kimi bu gün də həmrəy olaq, özümüzü Ailəmizi və şəhərimizi qoruyaq. Sumqayıt şəhər icra hakimiyyəti